Mənim sevimli dostum, adın nədir sənin? İşıl. Kim? İşıl. İşıl. Hə. Aha, neçə yaşın var İşıl? 6. Aha, çox gözəl. Bəs sənin adın nədir? Riyad. Riyaddı? Riyad. Riyad, neçə yaşın var? 6. Aha. Adın nədir? Fatimə. Fatimə, neçə yaşın var? 6. 6. Bəs sənin? Xəzlənur. Xəzlənur? Hə. Hə, neçə yaşın var? 5. 5 yaşı var. İndi biz gedirik o biri dostlarımızdan tanış olmağa. Getdik? Getdik. Çatmış, buradadılar. Necəsən? Yaxşam. Adın nədir sənin? Mehman. Mehman, neçə yaşın var? 6. 6. Bugün hamısı 6 yaşlılardır. Bəs sən? Adın nədir? Nuray. Nuray, neçə yaşın var? 5. Məryəm. Neçə yaşın var, Məryəm? 5. 5. Bəs sənin? Fida, 6. 6. Çox gözəl. Bax, bugün artıq biz qış fəslindəyik. Baxmayaraq ki, qış fəslindəyik. Amma mənim bu dostum, gəl bax, gözəl dostum, bizə sanki yaz havası yaşatmaq istəyir. Odur ki, mən böyümüşəm gənisinə, belə güllü çiçəkli bir paltarda gəlib. Adın nə oldu sənin? Nuray. Nuray, sən nədən qorxursan? Bax, dostum, klonla qorxur. Sən nədən qorxursan? Canavardan. Ooo, nəyindən qorxursan canavarın? Gözlərindən, yoxsa dişlərindən? Dişlərindən. Dişlərindən. Sən canavar görmüsən? Meşədə görmüşəm. Meşədə? Sən meşədə nə gəzirdin? Ay, Nuray. Dincəlməyə getmişdiniz. Aha, birdən gördün. Canavarın səsi gəlir. Aha, gördün canavarı gözünlə. Yoxsa səsini eşitdin? Səsini eşitdin. Səsindən qoxudu. Aha, bacım, qardaşın var? Qardaşım var, bacım yox. Aha, qardaşın nədən qorxur? Qardaşım? Aha. Qardaşım heç nədən qorxur. Aferin, neçə yaşı var qardaşı? 3. 3 yaş, ona görədir də, hələ bilmir. Hələ heç də bilmir, ona görə qorxmur. Hə, Nuray? Başqa nədən qorxursan, Nuray? Təkcə canavardan? Aha, bu dostumuz bildiyində klonla qorxur. Sən necə klonla qorxursan? Yox. Yox. Aferin, təşəkkür edirəm Nuraya. Keçəyləş. Gəlsin mənim dostum Məryəm. Gəl. Məryəm xanım, dur burada. Aha. Məryəm, sən nədən qorxursan? İlandan. İlandan. İlanın nəyindən? Sıltısından, yoxsa o üstündəki belə pulcuqları var ondan? Pulcuqlarından. Aha. Bax, bir dostum var. Adı Asiyadır, Asiya. İlanı kitabında şəkilini görəndə qorxur. Cizgi filmində görəndə qorxur. Filmlərdə görəndə qorxur. Hamısından qorxur. Sən deyilə, sən də qorxursan, ha? Görən kimi, elə ilan fıs eləyən kimi qorxursan, ha? Qorxma, nədən qorxursan? Kapitan, mən də qorxuram ilandan. Doğrudan? Doğrudan. Nə oldu da, sən klondan qorxursan, ilandan qorxursan? Təşəkkür edirəm, gözəl Məryəmə. Mən görürəm ki, biz mütəxəssis çağırmalıyıq, dəvət etməliyik ki, həmin mütəxəssisdən öyrənək, uşaqlar niyə belə klondan qorxur, ümumiyyətlə uşaqlar nədən qorxur, daha çox bizim bilmədiyimiz. Onun məsləhətlərini alaq, sonra bir sujetimiz var, ona tamaşa eləyək. Yaxşı? Aha. Saxla mənim mikrofonumu. Asafano, El Nurano, Cim Cimano. Aha, xoş gəlmişsiniz. Bizim çox hörmətli psixologumuz Günay Ağamalı. Xoş gəlmişsiniz, Günay xanım. Günay xanım, bugün təsadüfən belə bir situasiya yarandı ki, biz qorxulardan danışaq. Uşaqlar nədən qorxurlar? Bax, mənim bu dostum klondan qorxdu. Bəzi dostlar ilandan qorxur. Bəzi dostlar, ümumiyyətlə, uşaqlarda bax, bu qorxu hissi. Niyə belə onlar adi şeydən qorxurlar? Bəzi dostlar hətta öz oyuncaqlarından qorxurlar. Əvvəla, sizin verilişdə olmaqdan çox məmnun oldum. Təşəkkür edirəm. Onu qeyd edim ki, ümumiyyətlə, uşaq qorxuları bir çox səbəblərdən yarana bilir. Səbəblərdən ən birincisi budur ki, valideynlər özləri bilərəkdən uşaqlarını bəzən tərbiyə metodu olaraq qorxudurlar.
Məsələn, hansısa uşaq bir şıltaqlıq eləyir, valideyn hesab eləyir ki, onu döyməsin, döymək pisdir, lakin cəzə üsulu kimi qorxudur. Tutalım ki, deyir, bax, sakit durmasan xoxan gələr, və yaxud da ki, canavar gələr, və yaxud da ilan gələr, bu kimi. Bundan başqa, sən özünü pis aparsan, mən çıxıb gedəcəm, səni sevməyəcəm. Bax, bu cürünə sözlərdən istifadə edir valideynlər. Və düşünürlər ki, döyməkdənsə, bu, deməli, tərbiyə metodu daha düzgündür. Əslində, xeyr, necə ki, döymək olmaz, həmçinin də uşaqları qorxutmaq olmaz. Beləliklə, uşaqda şüuraltı şəkildə qorxu formalaşır. Yəni, tutalım ki, bugün uşağı valideyn əgər ilanla qorxudubsa, mütləq deyil o uşaq ilanla qorxsun. O, hansısa bir vəhşi bir heyvan görəndə artıq ondan qorxacaq. Yəni, valideynlərə üzümü tutaraq məsləhət görmək istərdim ki, ilk öncə, yəni ki, bu cür məqamlara fikir versinlər. O ki, qaldı uşaqların qorxmağından, yəni əgər valideyn övladında nədənsə qorxu hiss eləyirsə, bunu duyursa, mütləq psixologa müraciət etməlidir. Çünki qorxu bəzən gizli formada olur. Uşaqlar hətta qorxularından qorxduqları bir elementdə, məfhumda, hər nədirsə onu demirlər. Ona görə də peşəkarlar, yəni biz qorxunu, fobiyaları müəyyən testlər edərək üzə çıxartmış oluruq. Günay xanım, üzr istəyirəm. Yəni, o mənada demirlər ki, birdən evdəkilər deyər ki, utanmırsan, sən oyuncaqdan qorxursan. Bəli, təbii ki, bu da ola bilir. Uşaqlar məhz utancaqlıq hissləri onlarda olmasın. Və yaxud da valideyn bir növ deməsin ki, acıqlanmasın ki, bu nədir ki, sən bundan qorxursan? Və yaxud da ki, heç nə olmaz, get. Bu cür də, yəni yanaşmalardan qorxursan. Qorxur uşaq və ümumiyyətlə uşaq düşünür ki, yəni ki, deyərəm valideyn acıqlanar üstümə və yaxud da mənə deyər ki, sən qorxaqsan. Siz bu sözləri eşitməkdən bəzən uşaqlar qorxurlar. Yəni onları öz ünvanlarını eşitmək istəmirlər. Aha, bəs birdən bir dostumuz valideyninə bildirsə ki, mən pərdədən qorxuram, pərdənin tərpənişimdən. Və yaxud da ki, o dolabım hər zaman gözümə bir təhər görünür. Valideyn həmin məqamda neynəməlidir? Ümumiyyətlə, valideynlər övladları ilə bir dost münasibəti yaratmalıdırlar. İstənilən halda uşaq elə etməlidirlər ki, uşaqlar, övladları onlara həm qorxduqlarını, həm sirlərini, həm sözlərini desinlər. Yəni, kənardan özlərinə dost tapmamalıdırlar. Yəni, valideyn bilavasitə övladı ilə dost münasibətində olmalıdır. Bu məsələnin birinci tərəfi. İkinci tərəfi keçdikdə isə, təbii ki, əgər valideyn duyursa ki, uşaqda bir qorxu var. Onu sakitləşdirməyə, yəni onu izah eləməyə ki, bax, burada qorxulu bir şey yoxdur. Ola bilsin ki, pəncərə açıq qalıb, sadəcə pərdə tərpənib və yaxud da sən özün hiss eləmədən ayağın pərdəyə deyib, əlin pərdəyə deyib. Daha doğrusu, yəni uşağı düzgün şəkildə anlatmağı bacarmalıdır valideyn. Yəni sadəcə bəzən görürsən ki, uşaqların qorxduqları bir elementə mi deyək, valideynlər çox böyük aqresiya ilə yanaşırlar ki, yəni burada nə var ki, sən qorxursan? Əslində o böyük olsa, təbii ki, o qorxmaz. Ya da Günay xanım, üzr istəyirəm, sizin dediyiniz kimi valideyn uşağın o zəif nöqtəsini tapır. Məsələn, nə vaxtda eşidib ki, uşaq canavardan qorxur. Elə bir imkan yaranan kimi canavara çağırar ama canavarı. Canavar gələr deyəsə, ondan istifadə eləməsinlər. Bu fikirdən daşıdırlar. Əlbəttə ki, mən məsəl üçün əminliklə onu deyə bilərəm ki, uşaqlar, yəni bəzən deyirlər ki, uşaqlar böyük fantaziyalar etməyi sevirlər də. Əslində, fantaziyalar, uşaqların etdiyi o fantaziyalar hansısa reallıq üzərində fantaziyadır. Yəni, sadəcə fantaziya deyil. Reallığı bir az başqa cür, yəni ki, onlar bir az da, belə deyək də, özlərinə uyğun şəkildə onu qabardırlar. Yəni, qorxu da həmçinin. Yəni, uşağın nədənsə zamanında valideyn qorxudurmu deyim və yaxud da
adi elementar evdə oturduqları yerdə müəyyən bir səs gələ bilər. Nəyin səsidir? Bəlkə də heç canavarın səsi deyil. Sadəcə olaraq valideyn deyir ki, bax, canavarın səsidir, eşidir səni, sakit ol və s. Beləliklə də uşaqda yəni ki, təbii ki, fobiyalar formalaşır. Ancaq ola da bilər ki, bəzən bəlkə də hansısa valideyn deyər ki, yox, mən heç qorxutmuram, amma uşağımda hansısa fobiya var. Bu da mümkündür. Yəni, az faiz təşkil edir, ancaq ola bilir. Ola bilər ki, uşaq yuxuda bunu görür, yuxu olaraq onun beyin şüuraltı şəkildə onda qorxu formalaşır. Yəni, istənilən halda qorxular olduqda mütləq ki, mütəxəssis. Çünki əgər zamanında mütəxəssisə müraciət olunmazsa, fobiya keçməyə bilər, qorxu keçməyə bilər. Adətən keçir, elə qorxular var ki, onlar keçmirlər. Bunun üçün də mütləq mütəxəssis kömək lazımdır. Təşəkkür edirəm sizə, Günay xanım. Çox-çox təşəkkür edirəm bizə bu gözəl, dəyərli məsləhətinizə görə. Mən indi sizi bağışlayın işinizdən ayırdım. Yenə sehirli qüvvəmin kömək ilə öz sevimli iş yerinizə göndərəcəm. Tut bunu. Asefano, El Nurano, Cimcimano. Aha, çox gözəl. Biz də davam edirik. İndi mən Günay xanımın yanında soruşmadım, dostlar nədən qorxur. Amma indi məqamı da istəyirəm, öyrənim, görüm dostlarım nədən qorxurlar. Gəl bura, sən gəl, gəl, gəl. Aha, keç bura. Mənim gözəl dostum, adın nədir sənin? Mehman. Mehman, sən nədən qorxursan? Krokodildən. Timsahdan. Niyə? Dişləri böyüdür? Hə. Ağzı yekədir? Hə. Hə, eşitmirsən ki və görmürsən ki, adamı belə uda bilər o, çeynəyər, yiyər, hə? Hə. Başqa nədən qorxursan? Başqa heç nədən. Aferin, təşəkkür edirəm dostuma. Sonra kim qaldı? Sən gəl dostum. Gəl, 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 gəl. Keç bura. Ağıl, adın nədir? Fidan. Fidan, gözəl Fidan. Sən nədən qorxursan, Fidan? Aydan. Aydan. Ayının nəyindən qorxursan? Dırnağından. Pəncələrindən, hə, belə. Amma son zamanlar cizgi filmində Ayı ilə Maşa o qədər dost olub ki, heç mən inanmıram ki, dostlar artıq Ayıdan qorxsunlar. Hə, Fidan? Sevimlidir Ayı, görmüsən onu? O, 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 belə belə, o, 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 Maşa, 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 o, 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 o. Bax, belə sevimli Ayıdan qorxmaq olar, Fidan. Yaxşı, qorxma bundan sonra. Yaxşı, Fidan. Al, gəlin, keç. Gəlsin bura mənim bu dostum. Gəl, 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 sən, sən, sən. Qaç, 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 qaç. Sənin adın nədir? Fəzlənur. Fəzlənur, hə. Soruşmuşdum, o qıda qocalmışam artıq, yaddaşım da yavaş-yavaş. Fəzlənur, sən nədən qorxursan? Canavardan. Sən də canavardan. Niyə qorxursan ki? Dişləri böyüdü. Dişləri böyüdü ona görə, gözləri də parlaqdır. Canavar necə oluyur? Bəzi dostlar onun səsindən də qorxurlar. Doğuşandan necə qorxursan? Qazdan qorxursan, bəzi dostlar qazdan qorxur. Qaz dişləyir adamı. Belə dişləyir, ona görə qorxurlar. Qorxmursan ki? At, gəlin, keç. Sən gəl dostum, gəl, gəl, gəl. Adın nə oldu sənin? Fatimə, sən nədən qorxursan? İlandan. Sən də ilandan? Nəyindən qorxursa ilan? İlan nə boyda olur? Heç ilan görmüşsən sən? Nə boyda olur? Əlinlə göstər ilanı. Yox, əlinlə göstər, ölçüsünü göstər. Nə boyda olur? Sən boyda olur? Bəlkə mən boyda olur? Hə? Yükü. Bəyik. Niyə qorxursan ilandan? Bəzi dostlar ilanla dost olurlar, ilanla rəqs edirlər, onunla nəğmə oxuyurlar. Düz dedim, deyir hayı, görmüsən elə dost. Ha? Yəqin sirkdə görür. Yəqin. Ha? Keç əyləş, sən gəl dostum. Bax, mən sizə deyim, bu dostum deyəcək, mən heç nədən qalxmıram. Ha? Sən nədən qorxursan? Heç kimdən. Ooo, adın nədir sənin? Riyad. Riyad. Niyə qorxmursan heç nədən, heç kimdən? Kişiyəm. Kişisən? Gəlin alqışlayaq, Riyadı. Afərin, kişiyəm deyir. Kişi heç nədən qorxmaz. Sən onda belə başa düşdüm ki, canavarı da, ayını da, sonra ilanı da, hamısı qalib gələrsən, hə, onların? Afərin, kişi adamsan, gel. Sən gəl, dostum. Qaç, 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 qaç. Sənin adın nə oldu? İşıl. İşıl.
İşıl, sen neden korkursan? Yılanlar. Sen de yılanlar. Ben gördüm ki bugün benim dostlarımın büyük ekseriyeti yılandan korkurlar. Ay yılan, ne istiyorsan bak bizim bu dostlarımızdan. Ama size diyeyim ki dostlar, yılana tokunmazsan o hiç kime hiç ne eləmir. Özü için sürüşe sürüşe, sürüne sürüne çıkıp gelir. Doğrudan kapıda. Besna. İlan en müdürük, en ağıllı heyvandır. Onun hiç kimin belə deyə, işi olmasa onun da hiç kimden işi olmur. Hiç bilmirdim, sen dedin sonra bilirim. Ay sağ ol. Bacın kardeşin var işi ol. He. Onlar neden korkur? İkiden kardeşim. Bəli, onlar neden korkurlar kardeşlerim? Bilmem. Bilmiyorsun, aferin. Keç.